Son illər müharibələrinə, savaşlarına diqqət yetirsək, düşmən daha çox havadan hücum edir və o ölkə güclüdür ki, onun hərbi hava qüvvələri daha mükəmməl və güclü olsun. Bu baxımdan sizcə son əməliyyatlar nəyə hesablanıb və bizə təhdidlər hardan ola bilər? Rəsmi, mən sizin o sonuncu cümlənizdən başlamaq istəyirəm ki, Azərbaycan son illər hərbi hava qüvvələri və hava hücumundan müdafiə sistemini daha da gücləndirir. Bilirsiniz ki, dünən ölkə başçısı ilə Bayraktar deməli, şirkətinin rəhbəri Səlcuq Bayraktarla görüş oldu və orada bir rəmzi bir işarə var idi, qızıl alma, hansı ki, qardaş Türkiyədə istehsal olunur. Əslinə qalsa, o birinci növbədə Türkiyə Silahlı Qüvvələrinə, yəqin ki, biz yaxın zamanlarda, indi nə vaxt olacaq, inşallah biz onun şahidi olacaq, Azərbaycanda da həmin o Türkiyə istehsalı olan təyyarələri görəcək. Bu sizin o sualınızın o ikinci hissəsi. Birinci hissəsi isə ordu durmadan, yəni öz döyüş hazırlığını, döyüş qabiliyyətini gücləndirir. Və bu istiqamətdə elə sonuncu bu hadisələr zamanı artıq mühəndis istehkam işləri demək olar ki, yekunlaşıb. Hətta bildiyim qədər mən yəni orada nəzarət buraxılış məntəqəsinin də istifadəyə verilməsi an məsələsidir. İndi nə vaxt qərar veriləcək, yəqin ki, məlumat alacaq, amma ermənilər və onlara havadarlıq edənlər də dinc durmurlar. Bir qədər bundan əvvəl sujetdə gördüyünüz kimi fransalı siyasətçinin İrəvana gəlməsi və qondarma qurumun deməli, xarici işlər nazirinin İrəvana getməsi hansı yolla baş verib? Aydın məsələdir ki, Xankəndi, Laçın və İrəvan marşrutu üzrə. Yəni, bunun özü də yəni bir fakt kimi bir daha təəssüflər olsun ki, üzərinə götürdüyü missiyanı yerinə yetirməli olan bir qurumun, yəni sülhməramlıların təəssüflər olsun ki, yenə də bu məsələdən sui-istifadə etməsinə açıq şəkildə bir sübutdur. Ondan da əlavə, dünən separatçıların ilham vericisi olan bir Ruben Vardanyan yeni bir açıqlama verib sülhməramlılarla bağlı. Sözsüz ki, bu Ruben Vardanyanın öz fikri deyil. Yəni, Rusiya sülhməramlılarının bölgədə qalması bizim həyatda qalmağımız anlamına gəlir deyə belə bir fikir işlədib və Rusiya sülhməramlılarının burada müddətinin uzadılması fikrini yəni dilə gətirib. Bu artıq o deməkdir ki, yenə də qarşıda bizi gərgin günlər gözləyir. Bu nəzərə alsaq ki, bu aprel ayı həm də 2016-cı ildə düşmənin o aldığı ağır zərbələrin bir il dönümüdür. Bilirsiniz, 2016-cı ilin məlum 4 günlük o 44 günlük savaşdan öncə, 2020-ci ilin o 44 günlük vətən savaşından öncə Azərbaycan ordusunun həm Lələtəpə, həm Cocuq Mərcanlı, həm də artıq Azərbaycan insanlarının köçüb yaşamağa başladığı Talış kəndi o vaxt 2016-cı ildir. Deməli, o ətraf strateji yüksəkliklər vardı. Ermənilər orada çox böyük itkilər vermişdilər. Onun da bir şokun yaşayırlar. Onun da bir, belə deyək də, depresiyasını yaşayırlar. Ona görə də gərginlik davam edir. Amma bütün bunlara baxmayaraq, Azərbaycan ordusu yəni, lazım olan işləri görür. Bayalar üçün Arxan da qeyd elədi. Şuşanın daha iki yaşayış ərazisi, yəni tam şəkildə həm təmizlənib, yəni təmizlənmə mənada orada hansısa bir əli silahlı, yəni başqa dövlətə, konkret olaraq Ermənistana məxsus olan hərbiçilərin olmaması, indi minadan təmizləmə işləri davam etdirilir. Bu işlər mütəmadi olaraq davam etdirilir və Azərbaycan öz o hələli şərti olaraq, yəni adlandırdığımız sərhədi lazımı belə müdafiə vasitələrinə, həm canlı qüvvə, həm də texniki vasitələrlə təmin edir.